Salam, xoş gördük, hörmətli izləyicilər. Saray qəsəbəsində 4 sotun içində 11-in 10-a 110 kvadratlıq ev, şəxsi özdəyəsin tikilmiş ev satışa çıxarıldı, torpağı da 4 sotdur. 127 min manata çıxarış, tek pasportu, bunlar torpağındır. Şəxsi özünə tikilmiş evdir, qaz, su, işıq sayğacları var, kanalizasiyası mərkəzi kanalizasiyadır. Bilirsiniz haradadır ərazi? Bu böyük yem dükanı var, Nazim Market, 2 nömrəli məktəbdə göy yal var. Oranı keçəndən sonra dönürsüz sola. Şamlıq deyilən bir ərazi var, düzləmir, Şamlıq küçəsindədir. 127 mindir, qiymətindən narahat olmayın, endirim eləyəcək ev sahibi özü. Evin dörd bir tərəfinə fırlanmaq olur, zəhmət olsa yaxınlaşın. Mərkəzi kanalizasiyanın trapıdır burada. Bu da evimizin giriş darvazasıdır. Bu da bunun həyət hissəsidir, bağıdır. Ümumi sahəsi 4 sotdur. Evdə 4 sotun içərisindədir. Bax, görürsünüz. Bir dənə zəhmət olsa buranı gəlin belə göstərək. Demək, o tərəfdə yoldur da, düzdür? Bax, orada qapı görürsünüz, balaca qapı. Bax, onun o tərəfdə məhəllədir, bu tərəfdə məhəllədir. Yəni, hər iki məhəllənin ortasında da çox əlverişli yerdədir. Sarayın düz mərkəzindədir, yoldan da 100 metr arası var. 100 metr, 150 metresi olar olmaz. Burada da həyət xonası tikiblər, yarıda qalıb. İnşallah siz alandan sonra bunu tamamlayarsınız. Qiymətindən də qəti narahat olmuyor. Yaxşı endirim olunacaq. Yaxınlaşaq evə baxaq. Şəxsi özlərinə tikilmiş ev, üstü də çelefi çalır. Kurqavoy qoşadaş, fundamenti kəmərli evdir. Bir dənə də trafı buradadır. Buradan yaxınlaşırıq evimizin alt hissəsinə. Yaxınlaşın. Burada kombini qoyublar. Ara kəsmələr nə qədər qoşadaşdır. Bu da otaqlarıdır. Atmaların bir sıxlığına baxın. Bax, bütün evin altı beton styaşkadır. Axıra qədər bax, belə gəlmək olur. İstəsiz buranı da ev kimi düzəldə bilərsiniz. Bütün ev beton kolondur. Adi qapının üstünü görürsünüz, bax bura. Qapıların üstü, sonra zəhmət olmasa buranı göstərək. Burada hamamın altıdır. Əllə tökmə betondur. Ara kəsmələri qoşadaşdır. Nə deyirsiniz əmi? Taxtaları 20 santim. Taxtaları 20 santimdən bir atmışsınız. Qalınlığı 20, hə, başa düşdüm, hə. Vəssalam. Hə, pəncərə yerdə qoyub, buranı ev kimi aşağını da istifadə edə bilərsiniz. Pilləkən də betondan tökülüb, dəmir raşotkalarına qədər qoyulub. Evin dörd bir tərəfinə fırlanmaq olur. 12 daş kürsülü evdir. Təsəvvür edin, 12 daş çıxandan sonra gəldik, çıxdıq evimizə. 127 minədir, raşotkalarına qədər qoyulub. Saray qəsəbəsindəki evdir. Torpağının çıxarışı ilə satılır. Bu da evimizin girəcək koridorudur. Koridorundan məlumdur ki, ev böyük kvadratdır, evdir, şəxsi özlərinə tikilmiş evdir. Böyük bir koridoru var, yekə koridordur. Kuxuna mebili, kombi, radiator evdə qalacaq, bunları bilirsiniz. Burada mətbəxidir, evimizin mətbəx hissəsidir. Bax belə, görürsünüz panel radiatorları var, dəmir raşotkalarına qədər qurulub hazırdır. Sonra, burada qonaq otağıdır. Bax, görürsünüz, qonaq otağı da böyüdür. Neçə kvadrat olaraq tək qonaq otağı bilmirsiniz? 5 yarımın 4'ə. 5 yarımın 4'ü, harca 20 kvadratdan biraz artıq qonaq otağıdır. İndi yataq otaqlarına baxaq. Bax, məsələn, burada bir yataq otağı var. Balaca otağı yoxdur, burada hamısı iri, böyük otaqlardır. Evimizin bütün pəncərələrdə öz həyətinə baxın, çünki evin dörd bir tərəfinə fırlanmaq olur. Sonra bir yataq otağı buradadır. İkisi də görürsünüz, kvadratı eyni kvadratdır. Yəqin ki, bunlar da 5'in 4'ü olar. Olar 5'in 4'ü, hə. Yataq otaqları da 5'in 4'dədir. Hə, deyirəm də. Sonra burada sanitar qovuşa, hamam tualetə baxın. Hamam tualet buradadır, belə bir yerdədir. Bir dənə də burada tualet addenlidir. Bax belə. Bir də zəhmət olmasa məni çəkin. Deməli, Saray qəsəbəsindədir bu ev. 4 sotun içində 3 otaqlı evdir də. 11'in 10'adır. Sarayın mərkəzindədir. Yoldan 150 metr məsafəsi var. Torpağının çıxarışı ilə satılır. Qaz, su, işıq sayğacları qapıdadır. Sonra özdəyəsə tikilmə evdir. Çox yüksək keyfiyyətlə tikilib. İndi bu aboydur. İstəsə soyub başqasına vararsınız. Bunu dəyişmək olur. Əsas odur evin özəyi, kötüyü və yerləşdiyi yeri çox möhtəşəmdir. Fundamentdir, əlbəttə düzdür. Qiymətindən ev sahibinə endirib eləyəcək. Gəlin bura yaşayış da var. Elə ev sahibi ilə danışın. Mütləq bu evi götürün. Sağ olun.